Özüm də bilmədim bu illər necə ötdü ömrümüzdən, keçdi ay balam. Üst dörd il yan yana düzülüb getdi. Neçə payız keçdi, neçə yay balam. Tale məni yaman dərdə salıbdı. Zəhra balam, atan sənsiz qalıbdı. Fikirli xəyallara dalıbdı. Tanrı verən bicə dənə pay balam. Əlim çatmır, əlim çatmır. Həm uzaqsan, həm yaxın. Gülə gülə gözlərimə baxmağın, rəqs edəyib oynamağın, durmağın səs salıbdı hər bir ay balam. Qürbət eldə sənsiz çətin dözürəm. Arzuları tapdalayıb əzirəm. Yuxularda sənlə birgə gəzirəm. Gün gələcək, o günləri say balam. Gün gələcək, o günləri say balam. Lənət olsun aralığı qatana. Lənət olsun aralığı qatana. Pis niyyətlə arzusuna çatana. Böyüyəsən, sən verəsən atana. Kəlbəcərdə kək otulu çay balam. Kəlbəcərdə kək otulu çay balam.